Neon Palace. Ən gözəl toyların məkanı olan Neon Palace bu dəfə tam fərqli. Öz əvəz olunmaz Avropa və milli mətbəxi ilə gələn qonaqlarınızı heyran edəcək. 200 nəfərdən 600 nəfərə kimi geniş zalımız tam ürəyinizcə olacaq. 60-200 nəfərlik isə banket zalımız. Neon Palace-da toylar çox maraqlı keçir. Burada toy edənlərə isə eksklüziv restoran tərəfindən super hədiyyə təqdim olunacaq. Rahat, geniş, akustik və müştərilərin tam istəyinə uyğun olan Neon Palace-ə gəlin.